Filmlənmə məğləmi üçün peşəkar olmağa gərək yoxdur. Cinema Radio sizin üçün ən yaxşılarını seçib. Ən son və ən yatağalan kino xəbərləri. İyrli sinema yenilikləri. Ərklə qonaqlar. Ümumiyyətlə Vətən müharibəsinə həsr olunmuş layihələrin siyasəti hazırlanmaqdadır və yaxın illərdə bu mövzu təbii ki, aktual olacaq. Mən hesab edirəm ki, ümumiyyətlə kino geniş gəl sürəta inşallah 50-ci, -60 60-cı illərdə görəcəksiniz ki, o zirvədə olacaq. Filmləri o qədər sevirdim və o qədər çox baxırdım ki, nəticədə bir filmi səsinə tamamilə alırdım və bütün filmin dialoqlarını ezbərləyirdim. Rəsmi insanların uşaqlıq xatirələri. Yerli filmlərdən də təbii ki, yadımdə qalan olmasın, bu olsun, olub, ondan sonra Aşınmalan olub, televizya vasitəsilə üç vaxtığım bədii filmi yaxşı xatırlayıram. Bu Sovet filmi idi və nəyin başına olursa olsun adlanırdı. Ve sevilen soundtrackler. Let the sky A party never Kilonun nebzini bizimle tutun. Strange, Sinema Radyo, men Yakut'un teklimatında. Yeah.